Müğənni Kərim Abbasov 9 ay sonra efirə çıxıb. 7 canlı proqramına qonaq olan sənətçi keçirdiyi çətinliklərdən bəhs edib. Bütün sənət dostlarım həm maddi, həm mənəvi yanımda olub. 7 ayın içində həm atamı, həm anamı itirdim. Depressiyaya düşdüm, özümə qapandım. Instagram səhifəmi uğurladılar. Onun bağlanmasına sevindim. Düzdür, qaytaracağım, amma məni çox incitdilər. Sevinirəm ki, kənara çəkildim, müalicə aldım. Fikir verdim ki, sosial şəbəkə məni necə əsəbləşdirirmiş. Artıq əski heç nə görmürəm. Uzağım.